Salam dəyərli müştərilərimiz. Xətai rayonu General Şıxlınski küçəsində gördüyünüz bu 10 mərtəbəli binanın 2-ci mərtəbəsində 2 otaqlı təmirli mənzil satılır. Ev təmirlidir, ümumi sahəsi 52 kvadratdır. Əhmədi də yerləşməsinə baxmayaraq, Həzzi Aslanova da yaxındır. ...62-nin axırıncı astronomikasını satmamış yerdə yerləşir. Mənzilin sənədi qupçadır. Lifti işləyir. Qiyməti 67 min manatdır. Real alıcılar üçün indirim olunacaq. Təkrar edirəm, qiyməti 67 min manatdır. Alıcılar üçün indirim mütləqdir. Daxil oluruq mənzilə. Mənzilə daxil olarkən sağ tərəfdə yataq otağı yerləşir. Mənzilin hər iki tərəfə balkonu var. Sol tərəfdə isə qonaq otağı yerləşir. Gördüyünüz kimi təmirlidir. Stili istə bir kombidir. Santor qovşaqları ayrı-ayrıdır. Və təmirlidir. Bura mətbəxidir. Kimə qismət olacaqsa Allah xeyrini versin.